Selam dostlar, hoş gördük. Selam, hoş gelmişsiniz. Hoş gününüz olsun. Bugün Əlcəhbə yoldaşımız Nazirə xanımın yanına gelmişik. Arvanlıqda bedirləri, Qarabağ qazimiz. Sonra... Salam. Biz de yaralı olduk. Selam, selam. Adam qazan bedirləri. Yardım getirirlər. Qarabağ qazimizin görüşünə gəlmişik. Yoldaşım da Mustafa Rafael, oğlum Çingiz Mustafa. Vətən naminə adından oğlum Mustafa Çingiz. Rafael gəl bura. Bir daha təkrar edirəm dünənləri. Qazimiz Natəvan xanım Nəbiyova cəbhə dostu Nazirə xanımın görüşünə gəlib. Facebook səhifəsində paylaşıb, bunu eşidən dostları, döyüş dostları Nazirə xanımın görüşünə gəliblər. Buyurun. Salam Azərbaycan, salam Azərbaycanda xaricdə yaşayan dostlarımız, xoş gördük. Dünən Natəvan xanım qazimiz çəkiliş eləmişdi, cəbhə dostu Nazirə xanımın yanına gəlmişdi. Bu görüşdən sonra dostlar Facebook səhifəsində izləyəndən sonra bugün Natəvan xanım ailəsi ilə dostları Nazirə xanımın görüşünə gəliblər. Hər birinizə təşəkkür edirəm, hər birinizə. Yad edib gəlmişsinizsə, çox sağ olun. Ehtiyatla. Bəqana xanım üstündə çıxmış yazıbdır. Ay Nazirə, kim var? Yeganə buradadır. Salam dostum. Vali, oğlum buradadır. Işığı yandırın da. Bacı de. Qaranlıq. Salam. Işığı yandırın. Salam, xoş gəlmisiniz, xoş gəlmisiniz. Salam Nazirə xanım, xoş gördük. Salam əleyküm. Yaxşısınız, nə olar? Salam əleyküm. Salam Nazirə xanım, necəsən? Bizim Qarabağın döyüşçüsü. Canım başım. Səni gör. Hər birinizə təşəkkür edirəm, xoş gəlmisiniz. Çingiz bəy, sizə təşəkkür edirəm, Natəvan xanımın oğlu. Çingiz Mustafa, mənim oğlum. Bizim qrupalı qrupumuzun aksaqqalı hal-hazırda Moskvada oturur. Bizim hər bir qospitalda müalicə alırıq, özü də görüşçü olur. Fahir müəllim. Allah köməkdə olsun. Fahir müəllim dedi mənim dadımla. O insanlara ki, kömək edir o qadına, təşəkkür edin. Onun təşəkkür salamı çatdırır sizlərə. Allahdan şəfa diliyir sizə. Amin. Allah şəfanızı versin. Allah köməyinizdə olsun. Sizin kimi insanlara kömək edəmək bizim hər birimizin borcumuzdur. Zəhmət olmasa biraz televizyonun səsini alaq. Borcumuzun borcudur. Canın, qanın qoyur. Birinci vətən müharibəsində əsgərlərimizi, yaralı soldatlarımız, əsgərlərimizi hamısını ölümdən xilas edir. Əllərimizə göyə asırıq. Qazı bacımıza Allahdan şəfa diləyirik. Amin. Qurban olma Allaha. Allah Teala özü arxanda köməyində olsun bizim bacımız. Natəvan xanım da sağ olsun. Facebookda izlədik sizin çəkilişləri. Elə danışdıq. Gedib gedək bacımıza biz də baş çəkək. Şəfa diləyək. Allah yastığınızı yüngül eləsin. Allah özü deyilmək gələrdir. Çox sağ olun. Gəldik. Sevincim həddə yoxdur. Rusiyadan da Fira deyir ki, mən karta pul yükləyəcəm, Çingizin kartına çatdırırsan ona. İndi işdə korona ilə bağlı Rusiyadadır, San Peterburqdadır, müharibənin illərindən. O da Qarabağ veteranıdır. Nazirə haqqında demək istəyirəm ki, Nazirə Ağdamın hospitalı 17 fevral 1992-ci ildə Ağdamın eşidilmiş Ağdamın o Xocalı faciəsindən bir həftə qabaq ayın 17-sində qatar yaranır. O qatarın komandiri Qurban Camalıvıç, Cümşüd Hüseynov, Alı Qurbanlı, deməli həkimlər orada olurlar. O orada sanitar olur. Mələkənin yanında sanitar olur. O qədər ona çəkilişlər gəlir. Xocalı hadisəsi də 26 baş verir. Orada şüfələri sındırırlar, yaralıları qəbul edirlər. Mələkə gedir dəmirin arasına düşür. Mələkə də həmin o elə bir mələkədir. Biz onu 2006-cı ildə itirdik. Mələkənin xahiş edirəm, İlham, gəl bura,
yaralı mənim qardaşım, qan qardaşım. 93-cü ildə o bilir ki, mən çox danışanam. Şəkillər də çəkdirmişik, paylaşımlar da olub. Mən ailəsini də tanıyıram. Onda bu uşaqları körpə uşaqları idi. Yəni məhz bunda demək ki, biz birlik, biz birlikdə güclüyük. Azərbaycanlıyıq. Belə vəziyyətdə kömək eləmək lazım. Görün nə vəziyyətdə yaşayır. Ağlaya-ağlaya mən çəkdim. Oğlu yoxdur burada. Üzr istəyirəm. Əgər mən Piyanska deyib o sözü demişdimsə, o oğlu deyir. Mən ağlayırdım səhərə yaxın, dedim Fərqana xanım belə dedi, eybi yoxdur. Əsəbi olmasan da müharibədən kim sağlam gələr? Görün, belə vəziyyətdədir. Onlar da yardım gətiriblər. Sonra mənim oğlum vətən işdən icazə alıbdı komandirindən. Həmən yardım, yeməkdir, pampırsındır. Sonra yığmışıq o qalıqqanın içinə. Allah razı olsun. Bunlar da həmən. Allah sənə min əvəzini versin. O Tahir müəllimin Allah başında. Nə qədər ki belə mərd oğlanlarımız var. Nazirə sən yaşayacaqsan. Bunu A'dan veririk göndərib. A'dan veririk Nasakala. Ofsi A'dan veririk. Onların adından 250 manat puldur. Bir de hafif. Teşekkür ederim. Teşekkür ederim. Allah size şefa versin. Allah razı olsun. Nazirə xanım hal-hazırda çox acına cavabı. Bütün qurumlardan xahiş edirəm. Nazirə xanımın balaca bir qardaşının otağında qalır, orada yaşayır, heç bir şəraiti yoxdur, özü yatan xəstəsidir, bizi izləyən hər kəsdən xahiş edirəm, bütün qurumlardan səy edəm. Nazirə xanıma yardım edəsinlər, biz sizə də təşəkkür edirik, sağ olun, sağ olsun Natala xanım ki, dünənləri gəlib yoxlayır bayram. Bayrama görə gəlib vəziyyətini görüb, işıqlandırıb. Rafael qardaş, siz sağ olun. Siz də sağ olun. Kimin ürək sözü var buyurun? Biz dünənləri Natava xanımın canlı yayımına baxdıq. Mən baxdım, onu canlı yayımda gördüm. Yazı da göndərdim. İzləyirsiniz mi dedim? Mahir müəllim, səsin zəhmət olmasın. Biz buradan bayramda. Bir dəqiqə onu təşkil edək. Mənim dadımdan orada bir qazi kimi bizim də sözümüzü deyil. Allah sağ dəyməsin, Allah şəfasını versin. Biz Ağdamda əziyyət çəkən, Ağdamdan örtəri, Azərbaycandan örtəri, xalqımızın kimləri varsa, bizə ehtiyacı varsa, bizə qayğı göstərənlərin hamısına, bizim də borcumuzdur qayğı göstərək, əlimizdən də nə isə gəlirsə, onu eləyək, gələcəyinə də nə də lazımsa, yenə də eləyərik. Çox sağ olun, Mahir müəllim, təşəkkür edirik. Hər kəs Nazirə xanıma yardım eləmək istəyirsə, hər kəs gəlib bunu yoxlamaq istəyirsə, 055-706-1099 nömrəsinə xahiş edirəm, zəng eləsin. Əlaqə saxlayaq, xəstəxanaya yerləşdirək. Haqqınızı yeyənlərin. İstifadə etməsin. Bəli, istifadə etməyin. Gəlin, yoxlayın, baxın, canlarım qoyurlar bunlar. Bir ildə yataq xəstəsidir. Ev yox, dərman yox, pul yox. Nə qədər təqaqdanır. 275 evi, 80 manatda veteran. Prezident təqaqdırda sosial yardım vermirlər. Yenə xahiş edirəm. Hər kəsdən xahiş edirəm. Yenə xahiş edirəm. Çox sağ olun. Dinlədiyiniz üçün, baxdığınız üçün sizlərə də təşəkkür edirəm. Var olun. Çox sağ olun. Təşəkkür edirəm. Bir də təşəkkürlər. Mən də bəyək getdim ki, Yeganə xanımı çağıram. Uşağa qızı çıxdı, dedi, mamam indi də mazamağa gedib, hara gedib o sənə üçün? Mazamağa. Xanımı, bircə dənə xanımı gəlib yoxlayan, kömək ilə, ki uşaq anası, bacınız qızıdır da, ona da təşəkkür edir, sağ olsun, o da ki uşaqla çatdıra bilmir. Hər kəs indi kömək eləsə, hər kəsdən xahiş edirəm, hər birinizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm. Qazilərin qrupları var, xanımlara baxan, qeyntəylər var. Cürbəcür təşkilatlar var. Təhərli sağ olun. Allah sizlərdən razı olsun. Gəlib yoxlarız. Bizim Ağdam milliyinin 90% elə Qarabağ qaziləri. 90% Qarabağ qaziləri. Hər biri. Hər birində sizə... İstədim ki, o kim olubdur? 1992-ci ildə Ağdamda bu hospitalda bizdə yaralı yatıbdı. Neçə illərdən keçəndən sonra o da bir Ağdamlı birliyi yaradır. Və İlhamı ora təyin edir. İlham sizin o muzeydə olmuşdum, bizi çağırdı. Mən xəstə idim, onda travmalı idim. Adı nədir gedir? Mübariz İbrahimov adına. Orada mənə fəxri fərman verdi, Məlikənin şəkilini çəkdirmişdi, qoymuşdu. Məlikəni yad elədi. Allah rəhmət eləsin. Yəni demək istəyirəm ki, onun gördüyü işləri Mahir müəllimin sahibkardımı,
Mən onları çox izləyirəm Facebook-da. Baxıram, görürəm ki, əlillər evinə gedirlər, ondan sonra imkansız adamların evlərinə gedirlər, pul verirlər. O insanlar əlillər utana-utana alanda həmin bu İlhamın ayağı, bir ayağı hündür, bir ayağı alçaqdır. O vaxtı deyil, İlham da gülə-gülə narkoza getmişdi. Elə olur ki, qan çatmır, İlhama qan verirəm. Üç müsbət içində səni. Qan qorba, yadıma çıxırıq. Mələkə dedi ki, Minini də Eldar həkim idi bunu. Övladları da, yəni deyirim ki, balacaydılar. Həyat yoldaşı gəldik, görə mənim yoldaşım nə olacaq? Bir tərəfdən ermənilər atır, kənd bombardıman içində, köçə-köç gedir. Yüzlərlə, minlərlə yaralılar gəlir. Mədəniyyət evini partladırlar. Ondan sonra qaçqınların qaldıqları yerinə. Hər bir kəs orada çətin andaydı. Cümşüd Hüseynova çox minnətdaram ki, o insan o hospitalı yaşatdı. Çünki o qədər yaralıların qarşısında onlar silah dirilirdi, maşın çatmırdı, meyitlər, yaralar üst-üstə gəlirdi, içindən dağıtırsa. İlhamı yarıcan çıxardıblar moxdan. İndi o İlham qafı-qafı gedir o əskərləri tapır. Neçə səfər deyəndə İlham dedi, dayısıyam da, hər şey yaxşı olar, neynə, məsləhətləşirəm, o mənə videoları atır, bu işi gördüm, əskərlərə getdim, sahat verdim. Bu ikinci vətən müharibəsində nə qədər yardım apardı Nazirlik tərəfindən. Kişi adamsan, kişi adamsan, Mahir müəllim, Zakir müəllim, artıq birinci günü buradan başladım, oğlun Allah canını sağ eləsin. Yaşasın Azərbaycan mərd oğlanları, sabah nə lazımdır? Hər kəsdən. Nazlı xan, özünüzdə bir iki kəlmə danışın. Neçənci ildə anadan olmuşsunuz? Harada? 1959-cu ildə harada anadan olmuşsunuz? Bu necə getdiniz cəhbiyə? Bir iki kəlmə. İşdən gəldim, axşam idi, yorumlu xəbərlərdə dedilər ki, Təbriz yaralanıb, kimsə kömək olmayıb, əvvəl qan itirib ölüb. Bir acığıma gəldim, nədir, bir dənə uşağı bahar olmadı orada ki, o da qan itirsin özünü. Dedim, yox, gedib əlimdən gələr, mən kömək eləyərim. Durmadım, səhərə qədər elə bir şey, hamı yatdı, mən yata bilmədim. Zəhər açılan kimi götürdüm, dokumenti bir şey getmədim, getdim buramı qızıya. Bayan Kamata ki, məni göndərin cəhbə bölgəsinə. Dedi, yox, olmaz. Dedim, niyə olmaz? Dedim, olmaz da, sizə olmaz. Dedim, axı, mən özüm könüllü gedirəm. Dedim, nə olsun, deyə gedirsən. Axı, çıxartdım, göstərdim, o vaxt işləyəndə verirdilər, yaxşı işləyənlərə, fəxri fənmanlardır. Dedim, mən avara döyürəm, dedim, mən könüllü gəlmişəm, gedilmək istəyirəm. Uşaqlar övür orada, cəmaat yaşamaq istəmir. Nəyə görə, o nədir qan itirmir, nədir onun qanını saxlaya bilmirdilər, qan itirsin olsun. Sonra da oturdum, geçdirdilər ki, uğurtu üçün bu Xəlil Rızanın oğlu rəhmətə gedmişdi. Bəli, bəli, Təbriz Xəlil bəydi, bəli, bəli. Kəssən hamudan, bizi izləyənlərdən xahiş eləm, Nazilə xanıma kömək eləsin. Əlaqə saxlamaq istəyənlər 055-706-1099-a zəng eləsin. Bütün yardım verən, yardım adı ilə cəmiyyətlər açanlardan, qadınlar, Qarabağ qadınlarının yardım fondundan xahiş eləm, hər biriniz Nazilə xanıma kömək eləyək. Çox acınacaqlı vəziyyətdədir. Qardaşının evində yaşayır. Bax, bu. Böyük qardaşının evidir, o da təmirsiz. Çox acınacaqlı. Həm burada hamam yox, evin içində qaz peçi. Sizlərdən də təşəkkür edirəm. Çox sağ olun. Var olun. Allah sizlərdən razı olsun. Çox sağ olun. Çox sağ olun. Yuxarını çəkin, onun fatallıqı mən çəkmişdim. İçəri baxın, yoxdur. Dünən mənə deyir ki, aynı atabam, ört oynanam ki, əsəb düşək. Sınıq pəncərə. Bütün təşkilatlardan xahiş edirəm, hər kəsdən xahiş edirəm. Bugün bura gəlib Nazilə xanımı yoxlayanlar, qardaşlar, bacılar, sizin hər birinizə ayrı-ayrıqda təşəkkür edirəm. Paylaşın, dostlar, paylaşın. Heç bizə yaraşmaz ki, bizim qazimiz Nazilə xanım bu vəziyyətdə qalsın. O vətən yolunda döyüşüb, canını qoyub, insul keçirib. Gəlin, yoxlayın, baxın, insanlıq borcumuzdur. Nazilə xanım, son sözün kimədir, kimə müraciət edirsən? Onu gəlib alladırlar, gəlirəm, çəkirəm, biri də zəng elədi ki, mən xəstəxanadayam,
sənədlərini götürdülər. Ev yox Nazilə xanım. Mən ondan sonra ona baxan qıza dedim ki, sənin üzü göstərməyəcək. Sən danış dedim, anam indi gəlir. Yeganədir buna baxan. Sənin nəyində o qız? Bacısı qızı. O da deyir ki, mənim gücüm çatmır. 2 dənə övladım var. Yoldaşını istəmirəm mən düşüm kadra. İstəmirik. Amma kömək eləsin. Gücüm o pensiyası onun pampusuna çatmır. Ac qalır. Övladı işləmir. Səhər gedir. Zibirxanadan nə yıxsa ki bu tərəflərdən gedir. Yox, İlham lazımdır. Çətinliklə, çətinliklə. Həyat yoldaşım çevik polis halayından. Yox, bir dəqiqə də İlham dəymədə xatırmə. Həmən oğlan dözə bilmədi, getdi kartına pulu çıxartdı, basarlıq elədi. Üstəlik də ki, gəlinə o şeylərdə mənə zəng elədi ki, o xanım harada yaşayır. Dedim ki, yasamalıdır, onlar da gələcəkdir. İnşallah, mənim inşallah. Mənim rəyat deyir, Nazirinin mən operasyonda kəsilmiş qol, qız kükürdü. İndi nə gündədir bu? Allah sizə səbr versin. Allah kömək olsun. Niyə demirəm? Medalı da var. Hanı? Hanı medalların hardadır? Təltifli olunur. Qızlar deyir, qız saxlayır ki, burada iki paşa. Hala təşkilatlar yəqin kömək edirlər. Yəni, belə qalmayacaq. Sağ olsun kömək edənlər. Biz adam biriyik, şəxsən borcudur. Kömək eləməliyik. Çünki adamda o qanamız əliyyət çəkilir. Əliyyət çox olur, biz onu bilirik. Biz bilən kimi birbaşa əlaqə saxlayıb gəldik ki, ona baş çəkək. Allah sizdən də razı olsun ki, gəlib belə çəkək. Orcumuzdur, orcumuzdur. Çox sağ olun. Çingiz oğlu. Sağ ol. Çingizin adı Çingiz Mustafayın adından götürüb, Qazimiz Rafael bəyin, Natəvan xanımın yeganə evladıdır. Belə işlərdə yardım eləyir. Hara dedi aparır, gətirir, kömək eləyir. Çingiz xoşbəxt ol. Çox sağ ol. Çox sağ ol. Çox sağ olun. Siz sağ olun. Hər birinizə təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Dağınızda çəkib, işlandırılır üçün sizə böyük təşəkkür edirəm. Çox sağ olun. Adiyyatı qurumlar alsınlar, heç olmasa bir nəticə çıxarsınlar. Bura elə bir yerdir ki, burada insan yaşamaq üçün elə heç bir şərait yox. Heç bir şərait. Öncə əsas bizim qazi bacımızın vətən müharibəsində canını vermiş qazi bacımız gör hansı vəziyyətdə yaşayır. Adiyyatı qurumlardan xahiş edirik, bir tədbir görsünlər, bir köməklik göstərsinlər. Nazilə xanım, biz bugün çəkilişimizi elədik. Kimlər gəlib sizə yardım eləyəcək, kimlər eləməlidir daha doğrusu? Bir-bir borcdarıdır, hamısı bir nəfər kimi borcudur. Əgər yardım etməsələr, bir-bir atlarını çəkəcəyir cəmiyyətlərin. Haqqınızı yeyənlərin. İstifadə etməsin. Bəli, istifadə etməyin. Gəlin, yoxlayın, baxın, canların qoyublar bunlar. Bir ildə yataq xəstəsidir. Ev yox, dərman yox, pul yox. Nə qədər təqaüd alırsa. Pulu nə qədər alırsa? 275 eləyib, 80 manatla veteran. Prezident təqaçıdır, sosial yardım vermirlər. Yenə xahiş edirəm, hər kəsdən xahiş edirəm. Yenə xahiş edirəm, çox sağ olun. Dinlədiyiniz üçün, baxdığınız üçün sizlərə də təşəkkür edirəm. Var olun, çox sağ olun, təşəkkür edirəm. Dönə-dönə təşəkkür edirəm. Hər kəsdən, hamıdan xahiş edirəm. Bütün qurumlardan, bütün QMP-lərdən. Xanıma köməkliklə, xanıma yardım edək. Bu dəfə atlarını çəkmədiyim qurumlar, gələn dəfə atlarınızı çəkəcəm. Sağ olun, xoş gəldiniz.